Azərbaycanın Trampın təklif etdiyi Sülh Şurasında təsisçi dövlət kimi iştirakını iki kontekstdə qiymətləndirmək olar. Birincisi, birbaşa Qəzzada sülh prosesində iştirak. Sülh Şurası Trampın 20 bəndlik Qəzza planını həyata keçirən komitə kimi nəzərdə tutulur. Azərbaycan Qəzza konfransının iştirakçısıdır və münaqişənin birbaşa İsrail-Fələstin və dolayı Türkiyə, Ərəb ölkələri iştirakçıları ilə münasibətləri fonunda prosesə töhfə verə bilər. Vaşinqton Qəzza münaqişəsində Bakını birləşdirici oyunçu kimi nəzərdən keçirir. Bu, Azərbaycanın Yaxın Şərq siyasətində də əhəmiyyətli rol oynaya bilər. İkincisi, beynəlxalq təhlükəsizlik sisteminin yenidən qurulmasında yer almaq. Sülh Şurasının fəaliyyətinin Qəzza ilə məhdudlaşmayacağı, digər münaqişələrin həllinə də qoşulacağı elan edilib. Birləşmiş Millətlər Təşkilatına alternativ kimi nəzərdən keçirilən şura beynəlxalq təşkilata çevriləcək. Prezident İlham Əliyev də Donald Trampa dəvətlə bağlı ünvanladığı məktubunda qeyd edir: "İnanıram ki, Sülh Şurası səmərəli beynəlxalq təşkilat olub, öz missiyasını uğurla yerinə yetirəcək." Amerikanın təşəbbüsü ilə Birləşmiş Millətlər Təşkilatından kənar yeni təhlükəsizlik sistemini yaradılır. Bunun praktikada nə qədər effektiv olacağı sual altında olsa da, Bakı üçün həm Vaşinqtonla münasibətlər, həm də qlobal proseslərdə iştirak baxımından sistemdən kənarda qalmaq sərfəli deyil. Azərbaycan bu prosesdən daha qazanclı çıxmaq üçün iki istiqamətdə hərəkət edə bilər. Birinci, Sülh Şurasında mərkəzi, birləşdirici rolu oynamaq. Sülh Şurasının Birləşmiş Millətlər Təşkilatına alternativ fəaliyyət göstərməsi üçün təkcə sülh prosesini yox, bir çox qlobal təşəbbüsləri də ələ alması lazımdır. Misal üçün, dillərarası dialoq, multikulturalizm və sairə. Azərbaycan öz təcrübəsini təqdim etməklə Şuranın fəaliyyətində mərkəzi, birləşdirici missiyanı üzərinə götürə bilər. Bu, Bakını yeni qlobal təhlükəsizlik sisteminin dialoq mərkəzinə çevirmək imkanı yaradır. Birinci, Birləşmiş Millətlər Təşkilatında islahatların aparılması. Sülh Şurasının yaradılması, Birləşmiş Millətlər Təşkilatına rəqabət çərçivəsində fəaliyyətini davam etdirə bilmək üçün islahatları da qaçılmaz edir. Xüsusilə köhnə nizamı saxlamağa çalışan Avropa ölkələri, Çin və digərləri bunda maraqlı olacaq. Bu reallıq rəsmi Bakının Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında dəyişikliklə bağlı təklifini yenidən gündəmə gətirmək zərurəti yarada bilər. Prezident İlham Əliyev bir müddət öncə təklif etmişdi ki, beynəlxalq ədaləti təmin etmək üçün Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının tərkibi genişləndirilməli, qoşulmama hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı kimi çoxsaylı ölkələri özündə birləşdirən strukturların təmsilçiliyi qəbul olunmalıdır. Bu, Azərbaycana həmin təşkilatlar üzərində TŞ-də yer almaq imkanı yarada bilər. Birləşmiş Millətlər Təşkilatında islahatlar zərurəti yaranması fonunda Azərbaycan bu təşəbbüsü yenidən irəli sürə bilər. Siyasi şərhçi Asif Nərimanlı.